Salam dostlar. Mən Murad. Bu gün VPN uygulamasını sizə öyrədəcəm. VPN vasitəsilə biz internetə pulsuz şəkildə daxil ola bilərik. Bunun üçün mənim videonun aşağısında uygulamanın linkini paylaşacağam. Oradan yükləyə bilərsiniz. Daha sonra biz VPN son uygulamasını açırıq və oradan settings-lərdən tüm cihaza tunelli seçirik də dostlar və biz bunu seçmək üçün Android telefonunuzun sürümü ya 4 Plus olmalıdır ya da telefonunuzda root olmalıdır. Mənim telefonumda root var. Buna görə tunca tunelləyə basırıq. Daha sonra daha fazla seçənəy vururuq. Burada və 1 http vəçi suallarla onu seçirik. Daha sonra sistem ağ ayarlarını qullan. Bunu seçirik. Burdan çıxıb evə gedirik və başlata vururuq. İndi mən Wi-Fi bağlayıb internetə yenidən qoşuluram. Və baxaq qoşulacaq. Gözləyirik biraz. Çünki bu biraz gez-qoşula bilər. Bəzən olur anında qoşulur, bəzən isə 10 dəqiqə çəkə bilər. Gözləyək. <laughs> Gözəl. Qoşuldu. Qoşuldu dostlar. Burdan statistiklərə baxa bilərik. Nə qədər fındərliyi nə qədər qurşalıb proqra. Və daha sonra bilərlər biz dostlar YouTube-a belə girə bilərik. İstədiyimiz yerə girə bilərik və yoxlayaq. YouTube-a girərik. Sürəti biraz zəif ola bilər, amma çox gözəl proqramdır bu. Hamı üçün lazım ola bilən proqramdır bu. Məsələn, hansı bir yerə gedirik. İnternet paketim bitdi və bu zaman istifadə edə bilərik. Belə dostlar, indi biz YouTube-a girdik. İşdə i̇şte burada bir video üzərindən tıklayırıq. Və baxaq. Ne oldu? Böyle. Gördüğümüz gibi asıldı. Video asıldı. Hatta gördüğümüz gibi YouTube videosu belə izləyə bilirik. Sağ olun dostlar. Kanalıma abunə olmayı unutmayın. Diğer videolarda görüşürüz.